Cavan oğlanlar bəzən cinsi zəifliyi ilə təcrübəsizliyi səhv salır. Bu anlayışların fərqini Səhiyyə Televiziyası ilə Araz FM Radiosunun birgə layihəsi olan Sizin Doktor Verilişində Baku Sisi Hospitalın uroloq-androloqı Mir Hikmət Qiyasov izah edib. Bəzən subay oğlanlar və ya partnyor olmayan insanlar gəlirlər ki, məndə cinsi zəifliyi var. Bu zaman bu insanları birinci sorğuladığımız şey nə olur? Heç cinsi əlaqəm varmı? İndiyə qədər olubmu? Hal-hazırda cinsi partnyorum varmı? Mən xəstələrimə hər zaman bunu necə izah edirəm? Nə qədər kobud olsa da, hesab edin ki, bu velosiped sürməkdir. Bu, vərdiş məsələsidir. Siz ayda, 2 ayda, 3 ayda bir dəfə velosipedə minsəz ki, mən bunu sürəcəm, mütləq xam sürəcəksiniz və yıxılacaqsınız. Bu, normal bir şeydir. Amma bəzi xəstələrimiz var ki, bunu qəbul eləmirlər. Onlar fikirləşirlər ki, mənim cinsi funksiyam çox yaxşı olmalıdır və mən elə əlaqəyə başlamayım. Bu mümkün olan bir şey deyil. İnsan yeriməyi də, velosiped sürməyi də yıxıla-yıxıla öyrənir. Deyə bilərsiniz ki, məsələn, bir çevrədə, digər insanlarda elə deyil. Ola bilər, hər cinsi zəifliyi ilə müraciət edən xəstə o demək deyil ki, bu mütləq müalicə almaq lazımdır. Bir çoxuna onların ya daimi partnyor tap, ya evlən və müəyyən müddət mütəmadi cinsi əlaqədə ol, sonra şikayətin varsa gəl deyirik. Düzdür, bu xəstələr daha ciddi cinsi şikayətlə gələndə onları məcbur öz güvənini qaytarmaq üçün dərman müalicəsi də başlayır yanaşı. Amma bizim özümüz, yəni içimizdə bilirik ki, bunu ciddi cinsi zəifliyi olan xəstə kimi qəbul etmirik çünki. Mütəmadi cinsi əlaqəsi olmayan insanın cinsi zəiflik baxımından dəyərləndirilməsi biraz belə deyim, qaranlıq məsələdir. Bunun üçün əvvəl xəstənin partnyoru olmalıdır. Bəzən xəstələrimiz deyir ki, əfsus olsun ki, içində gənc insanlar var ki, cavan oğlanlar müxtəlif partnyorlarla əlaqəlidir. Bizim üçün bir partnyorla həftədə 2-3 dəfədən az olmayaraq və heç olmasa bir 3 aylıq əlaqəsinin olmağını istəyirik ki, ondan sonra biz bu xəstənin cinsi qabiliyyətini bir müzakirə edir və dəyərləndirək. Həkim həmçinin ən uğursuz cinsi əlaqələrin zəiflik olmadığını vurğulayıb, amma istənilən halda cinsi aktivliklə bağlı narahatlıq, şikayət və sualları olan bəylərin uroloq müayinəsindən keçməyinin sağlamlıq üçün faydalı olduğuna da diqqət çəkib.